Yardımlıdan olan səhiyyə işçiləri bir araya gəliblər. Tədbirdə səhiyyə müəssisələrinin rəhbər şəxsləri, müxtəlif ixtisaslar üzrə fəaliyyət göstərən həkimlər və tibb ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Tədbir zamanı Yardımlı rayonunda səhiyyə sahəsində həyata keçirilən islahatlar, mövcud vəziyyət və qarşıda duran əsas vəzifələr barədə ətraflı məlumat verilib. Yardımlı rayon mərkəzi xəstəxanasında yardımlı əsilli səhiyyə işçilərinin birinci qurultayı keçirilib. Məqsəd ölkənin müxtəlif bölgələrində fəaliyyət göstərən həkimləri bir araya gətirmək, onların qarşılıqlı əlaqələrini genişləndirmək, təcrübə mübadiləsi aparmaqla rayon səhiyyəsinin inkişafına töhfə verməkdir. Təbib tabeliyində fəaliyyət göstərir. Bir mərkəzi xəstəxana 32 həkim, 3 ASEM, 16 kənd həkim məntəqəsi, 17 kənd tibb məntəqəsi, cərrahiyyə, ginekologiya, reanimasiya, təcili tibbi yardım, terapiya, laboratoriya və şüa diaqnostika, stomatologiya və poliklinika şöbələrimiz mövcuddur. Qurultayda çıxış edən rayon mərkəzi xəstəxanasının direktoru Ravil Qəmbərovun sözlərinə görə ölkənin müxtəlif bölgələrində fəaliyyət göstərən həkim və professor heyətinin bir araya gəlməsi peşəkar əlaqələrin genişləndirilməsinə, təcrübə mübadiləsinin aparılmasına və tibb xidmətlərinin keyfiyyətinin yüksəldilməsinə şərait yaradır. Elə bilməməz səbəbilə biz yardımlının mart ayından noyabr ayına qədər 45 dənə kəndini gəzmişik. Bütün mütəxəssis həkimlərimizlə birlikdə. 1000-dən yuxarı müayinə eləmişik və 2000-dən yuxarı xidmət vermişik. Çıxış edənlər müasir tibbi xidmətlərin tətbiqi, kadr potensialının gücləndirilməsi, gəz mütəxəssislərin inkişafının dəstəklənməsi və regionda səhiyyə xidmətlərinin keyfiyyətinin artırılması istiqamətində görülən işlərin əhəmiyyətini də diqqətə çatdırıblar. Məqsədimiz həmin həkimlərin bizdən daha üst səviyyədə olan professor, müəllim heyəti, mütəxəssis həkimləri biz bugün bura dəvət elədik. Bir növ bir tanışlıq başlanğıc olaraq biz dəvət elədik və bundan sonraki niyyətimiz, məqsədimiz, məramımız odur ki, o həkimlər qanun çərçivəsində həqiqətən öz doğma yurduna üst tutub gəlib burada işləmək istəyər və eyni zamanda səhiyyə sahəsində mövcud problemlər, qarşıda duran vəzifələr, tibb xidmətlərinin təkmilləşdirilməsi yolları və gələcək əməkdaşlıq perspektivləri ətrafında geniş müzakirələr aparılıb. Qurultay hər il davam edəcək və hər kəsin yardımlı səhiyyəsinə, öz vətəninə, öz doğma yurduna bir hədiyyəsi, bir təklifi, bir dəstəyi olması səbəbilə bugün onlarla birlikdə biz toplandıq. Layihənin məqsədi yardımlı rayonuna, dağlıq bir rayona səhiyyəsinə diqqət çəkməkdir, əlçatanlığı təmin eləməkdir. Əhalinin əsasən tibbi xidmətə əlçatanlığı mükəmməl səviyyədə olmalıdır. Qurultayın sonunda iştirakçılar arasında fikir mübadiləsi aparılıb. Gələcəkdə oxşar tədbirlərin mütəmadi təşkil olunmasının vacibliyi bildirilib və rayonun səhiyyə sisteminin inkişafına töhfə vermək istiqamətində müvafiq təkliflər səsləndirilib. Rayon səhiyyəsində səmərəli fəaliyyətinə görə fərqlənən həkimlər fəxri diplomlarla təltif olunublar. Rəşad Vəkiloğlu, İlkin Həsənov, Space xəbər yardımlı.